Dünya Azərbaycanlılarının Mədəniyyət Mərkəzi 22-ci konferansı öz işinə başlayıb. Prezident İlham Əliyevin ad günü münasibəti ilə İNK və Damda yaradılan qeyri-hökumət təşkilatları, QHT evi, Mətbuat və Yeni Media Mərkəzi, Vətəndaş Cəmiyyəti İctimai Nəzarat Diskussiya Klubu, Gənclər Klubu, eləcə də sıralarında 100-dən çox birlik, təşkilat, kütləvi informasiya və internet resurslarını ictimai mədəni təsisatlarla birləşdirən İctimai Nəzarat Koalisiya kimi platformanın yeni mərkəzi qərargahı ilə ümumili lider Heydər Əliyev və dünya Azərbaycanlılarının çağdaş lideri İlham Əliyev şərəfinə ictimai muzeyin açılışı müasir zamanının ən maraqlı sosial mədəni hadisəsi kimi 2018-ci ilə qızıl hərflərlə yazıldı. Artıq 3 ildən artıq ki, biz fəaliyyət göstərdik. Xüsusilə 2018-ci il bu fəaliyyət dönəmimizin ən uğurlu bir ili oldu. Ancaq deməzdim ki, bu uğur bununla bitəcək. 2019-cu il xalqımız üçün çox gözəl sürprizlər olacaq. Xalqımızın ən gözəl sürprizi bundan ibarət olacaq ki, insanlar artıq maddiyyata yox, ilahiyə, dövlətçiliyə, millətə və xalqa xidmət edəcək. Paraya yox, villaya yox, rüşvətxorluğa yox, insan şüurluğa, insan pərvərliyə və qarşılıqlı gözəl münasibətlərə köklənəcək. Mən də həm dünya Azərbaycanlıların, həm rəlik günü münasibəti ilə, həm yeni il gəlir, yeni il münasibəti ilə bütün Azərbaycan xalqını, bütün dostlarını, ustalarımızı, əzizlərimizi və burada yığışan həmkarlarımızı, vətəndaşlarımızı ürəkdən təbrik edirəm. Azərbaycan doğrudan da 18-ci ildə böyük uğurlar əldə etmişdir. 18-ci il bizim dövlətimiz üçün, millətimiz üçün çox uğurlu bir il kimi qiymətləndirilməz. Sözün belə açığını desək, məni cəlb edən və bura gətirən bu göndərilmiş dəvətin içərisində üç söz oldu. Birincisi nəzarət, ikincisi gənclər, üçüncüsü QHT-lərin belə bir yığıncaq məkanı, klubun yaradılması. İlin sonunda belə bir məkanın açılışına gəlmək doğrudan da sevindirici bir haldır. Bu il bilirsiniz ki, Azərbaycan Cümhuriyyəti 100 illik tarixi qeyd olundu və bu tarixdə çox Azərbaycan xalqı çox keşməkeşli yol keçdi. Amma bütün bu yolda ictimai fikir, ictimai nəzarət, insanların özünün rolu, hələ dövlət olmamız, dövləti yaratmaq təşəbbüsləri, bunların hamısı belə təşkilatların nəticəsində əmələ gəlmişdir. Ona görə də bu günləri Azərbaycan dövlətçiliyi çox sürətlə inkişaf edir və dünya məkanında özünə məxsus çox uğurlu yeri var. Amma bununla yanaşı insanlar, xalq, cəmiyyət, bunların düşüncəsi, bunların dəstəyi çox vacibdir, çox önəmlidir.